9-cu sinif şagirdləri üçün keçirilən buraxılış imtahanlarının birinci mərhələsində Sumqayıt şəhər 24 saylı tam orta məktəbin 9-cu sinif şagirdi Yasəmən Məmmədova maksimum 90 balı toplayıb. İmtahana getməmişdən əvvəl çox həyəcan keçirmişdim. Həmçinin imtahanda iştirak edərkən də həyəcanlıydım. 115 min şagird buraxılış imtahanı verdi. Ən yüksək nəticəni isə Sumqayıt və Oğuz məktəbisi göstərdi. Dərsimiz cümlənin baş üzvləridir. Cümlənin baş üzvləri hansılardır? Kimdir? Dərsimizdən keçmisiniz? Dövlət İmtahan Mərkəzi tərəfindən 9-cu sinif şagirdləri üçün keçirilmiş buraxılış imtahanlarının birinci mərhələsində Sumqayıt şəhər 24 saylı tam orta məktəbin 9-cu sinif şagirdi Yasəmən Məmmədova maksimum 90 balı toplayıb. İmtahan nəticələrini onlayn şəkildə öyrənmək mümkündür və valideynim hər gün maraqlanırdı bu nəticələri əldə etmək üçün və bir gündə nəticələri öyrənə bildi. Və nə qədər bal topladın? Və hər fəndən 30-30 gəldi, maksimum bal 90 idi, mən 90 bal yığdım. Bütün fənlər üzrə əlaçı olan Yasəmən Məmmədova sabahın alimləri və Respublika Fən Olimpiadalarında finala kimi yüksəlib. Eləcə də iştirak etdiyi sınaq imtahanlarında 650-dən çox bal toplayıb. Məktəblinin müəllimləri də Yasəmən Məmmədovanın Respublika üzrə bütün şagirdlər içərisində ən yüksək nəticəni göstərməsi əslində gözlənilən idi, deyirlər. 96 şagirdimiz Dövlət İmtahan Mərkəzinin buraxılış imtahanında, keçirdiyi buraxılış imtahanında iştirak ediblər. Nəticələrimiz çox gözəldir, belə də gözləyirdik. İmtahanın çətinliyinə baxmayaraq, şagirdlərimiz içərisində yüksək nəticəsi olan şagirdlərimiz var. Bu şagirdlərdən biri də 9C sinifində tədris alan Məmmədova Yasəmən Əli qızıdır ki, o Respublika üzrə göstərilən nəticələrdən ikinci, yəni bir uşağımız da var, bu da ikinci şagirdimizdir. 90 sualın 90-a düzgün cavab vermişdir və maksimum nəticə 90 bal toplamışdır. Deməli, 9-cu sinif birinci mərhələsində imtahanda, deməli, uşaqlar açıq tipli, sualların hamısı açıq tiplidir və biraz bu uşaqlar üçün çətinlik törədir. Yəni, ikinci mərhələyə baxmış, birinci mərhələ həmişə çətin olur. Ona görə də bu mərhələdə yüksək bal toplamaq, yəni maksimum bal toplamaq biraz uşaqlara çətinlik törədir. Dövlət İmtahan Mərkəzindən isə bildirirlər ki, buraxılış imtahanının birinci mərhələsində şagirdlərini toplaya biləcəkləri maksimum bal 30%. İmtahanın ikinci mərhələsində isə toplanan bal 70% olmalıdır. Beləliklə, buraxılış imtahanının hər iki mərhələsində toplanan ballar sonda atestata yazılacaq. Qeyd edək ki, 9-cu sinif şagirdlərinin buraxılış imtahanının ikinci mərhələsi iyun ayında keçiriləcək. Rəşad Vəkiloğlu, Nurlan Əliyev, Elgün Hümbətov, Space.